Bugün Şuşa şəhərinə növbəti köç karvanı yola salınıb. Bu mərhələdə Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, piyaniyə düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşan 32 ailə 125 nəfər öz doğma torpaqlarından köçürülüb. Böyük qayıdışın bu dəfəki ünvanı Şuşa şəhəridir. Vətən həsrəti ilə yaşayan Şuşa sakinləri 32 il sonra öz doğma yurd yuvalarına qovuşurlar. Torpaq həsrətinin sona çatması bugün onları sevindirdi. Böyüklü, kiçikli hər bir Şuşa sakini eyni sevinci bölüşürdü. Xarı bülbülə gedəcəyik. Biz gedəcəyik, torpaqlarımızdan, evlərimizdən üçün çox darıxmışıq. Sevincimin həddi yoxdur. Həmişə xoşxərkənə danışıqlardı. Orada gəndə öz evim kimi hissəyirdim oranı. Təhsilimi orada davam elətirəcəm, orada yaşayacam. O sevincəyə bir istəkə onun dinlə diqqət etmək olmur. Sevincimizə adam həddi-düzü yoxdur. Çox şükürlər olsun bu günə. Yola salınan ailələr çox mənzilli binalarda mənzillə təmin olunurlar. 2, 3, 4, 5 otaqlı evlərdən ibarət yeni yaşayış sahələri indiyə dək Respublikanın müxtəlif yerlərində müvəqqəti məskunlaşan və Şuşa şəhərində daimi qeydiyyatda olan məcburi köçkünlərə verilir. Buradakı bütün uşaqlıq xatirələrimiz yetsək də hamısı bir-bir yadındadır. Ora qaydanda birinci Cıdır düzü, İsa bulağı, bütün uşaqlıq keçdiyimiz yerləri xatırlayırıq. 16 yaşındaydım mən Şuşadan çıxanda. Bugün də fəxr eləyirəm ki, mən Şuşa şəhərinə qayıdıram. Orada doğulmuşam, böyüyüb, boya başa çatmışam. Qeyd edək ki, Şuşa şəhərinə ilk göç bu il mayın 8-də baş tutub. İlk mərhələdə şəhid ailələri, qazilər və şəhərdə tikinti, bərpa quruculuq işlərində çalışan 20 ailə köçürülüb. Onlar ailə tərkibinə uyğun mənzillərlə təmin olunub. Xatırladaq ki, indiyədək Şuşada 90 ailənin, yəni 349 nəfərin daimi məskunlaşması təmin edilib.